Meyve yemek aslında gol kaldırıp oynamak için hususi bacarı ve ihtiyaç yoktur. Esas odur ki utanmayasan. Ada biraz dili oynayayım da ha? Ama toylarımızda utanç verici məqamlar da var. Bu, səbəbkarlardan ve qonaqlardan asılı olmayan sahiblerdir. Bu, bize qalıq ve bayat yemek veren restoran sahiblerinin günahıdır. Bugün bir çox şarlıq sarayları daha çox gəlir əldə etmək için fırıldakçılığı yaratır. Onun uzatdığı əl sonda bizim sağlamlığımıza yapışır. Masalara koyulan müxtəlif formalı ve bəzəkli soyuq ve isti gəliyən altılar tox insanı da özünə cəlb edir. Bəhbəhlə dadına bakmadan kabul etdiyimiz bu yemeklerin fəsadları isə sonradan özünü bilinizə verir. Elə ələskər kimi tapıltı ilə yıxılırsan. Amma yeri yox, birbaşa xəstəxana palatasına. Ümumiyyətlə bilirsiniz, yəni biz insanlar yaşamaq üçün, yəni sağlam həyatda sağlam deməli, qüvvə qazanmaq üçün mütləq gündəlik qidalanma rejimini əməl etməklə qida məhsullarını qəbul edirik. Və kifayət qədər də bu qida məhsullarını orqanizm üçün deməli, kalori verən zülallar, yağlar, karbonhidratlar mövcuddur. Yaşaması üçün vacib olan şərtlərdən biridir ki, həmin bu göstəriciləri də qəbul etdiyimiz qidaların tərkibində biz daxil edirik. Statistik məlumatlar da vəziyyətin gəlizliyindən xəbər verir. Bu ilin birinci yarısında Azərbaycanda 164 qida zəhərlənməsi qeydə alınıb ki, həmin hadisələr nəticəsində 254 nəfər insan zərər çəkib. Hiyena və Epidemiologiya Mərkəzinin şöbə müdiri Ziyəddin Kazımov da bir çox restoran sahiblərinin bu kimi əməllərindən xəbərdar olduqlarını deyir. Şöbə müdirinin sözlərinə görə əsas problem qida məhsullarının düzgün saxlanılmamasındadır. Zəhərlənməyə yol aça biləcək riskli ərzaqların yenidən süfrələrə verilməsi isə insaf və vicdan işidir. Soyuq qəliyan altlara diqqət yetirilməlidir. Onlar deməli hazırlanma şəraitində elə bir texnoloji şəraitdə hazırlanmalıdır ki, burada istifadə olan deməli bıçaqlar, lövhələr, eyni zamanda doğrayıcı digər sahələr üzərində markirovka aparmaq üçün. Yəni bu deyək göygöyərti üçündür, bu deyək ki, digər məhsulların doğranması üçün istifadə olunur. Bəs problem nədədir? Qanunda boşluq, yoxsa su istifadə halları? Bu problemlərin həlli üçün hüquqi bazada yaradılıb. Amma bizim yeməklərimizə haram qatan o işbazlar bunu da məhv qoymur. Azad İstihlakçılar Birliyinin sədri Eyüb Seynov vəziyyətin acınacaqlı olduğu qənaətindədir. Bazardan və bazardakılardan xəbərdar olan birlik sədri restoranlarda şəffaflıq sistemi təmin olunmayınca bu kimi halların olacağı qənaətindədir. Və bütün bu işlərdən narahat olan ölkə prezidenti bu ilin fevral ayının 10-da xüsusi fərman imzaladı. Ölkədə qida təhlükəsizliyi agentliyi yaradılması barədə restoranlarda, şatlı evlərində məclislərdən sonra qalan kül miqdarda qidanın sonraki tarihi heç kəsə məlum deyil. İndi toy mövsümü rəsmi və təntənəli olaraq bağlıdır. Yəni hələ 2 ayda çox yaşayacaqsınız. Amma həyatınızı kimin və nəyin uğrunda itirdiyinizə fikir verin və ən əsası da ağız dadınıza.